Salam APA TV-nin izləyiciləri, son gələn xəbəri sizinlə paylaşmaq istəyirik. Belə ki, Elman Rüstəmovun Mərkəzi Bankının idarə heyətinin idarə heyətindən azad olunması ilə bağlı məlumat daxil olub. Belə ki, bugün Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Elman Rüstəmovun Mərkəzi Bankının idarə heyətinin üzvlüyündən azad edilməsi, Talih Kazımovun isə Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin təqdimatları müzakirə edilib. Belə ki, APA-nın xəbərinə görə hər iki təqdimata müsbət rəy verən İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi onları Milli Məclisin plenar iclasında müzakirə üçün tövsiyə edib. Xatırladaq ki, Talih Kazımov Paşa Bankın İdarə Heyətinin sədridir.